Çünkü zaten sen dediğin oldu da ben silahla... Ben diyen oldum. Bizim Aydın'a bir şey dedi, onu geliyor, biz bir mesaj yaptık. Üç. Azərbaycan əskərlərinin Hadrut istiqamətində tərk silah edərək əsir götürdüyü erməni terrorçularının görüntüsü yayılıb. Ordumuzun irəliləməsi önündə tab gətirə bilməyən erməni terrorçular ağ bayraq qaldıraraq silahlarını əskərlərimizə təhvil verib. Sen ne yapıyorsun? Bu sarı salonlar. Komutanın yani vurduğu yani oğra.